Salam dəyərli dinləyicilər, yazın ki, oxuya verilişi efirdədir. Biz hər dəfə sizə bu veriliş vasitəsilə ciddi, aktual, aydınlatma gücündə olan yazıları təqdim etməyə çalışırıq. Bizi dinləyənlərin sayca azlığı və çoxluğu deyil, onların diqqəti, səsləndirdiyimiz yazıları dinləyib analiz və müzakirə etmələri bizim üçün əhəmiyyətlidir. Hər birinizə təşəkkür edirəm. Bugün sizin üçün səsləndirəcəyimiz yazı o qədər vacib yazılardandır ki, diqqət almağınızı xahiş edirəm. Yazını sizə kiçik ixtisarla və iki buraxılışımızla təqdim edəcək. Dinləyin və sonra bugünkü Azərbaycanımızla müqayisələr aparıb nəticə çıxarın. Heyrətə gələcəksiniz. Bu yazı sizi təkcə düşündürməyəcək. Bertolt Brecht, Alman teatr nəzəriyyətçisi, şairi və dramaturqu. Həqiqəti yazmağın 5 çətinliyi adlı yazısını o 1930-cu illərdə qələmə alıb. Yazını dilimizə Ruslan Köçərli çevirib. Buyurun, yazını dinləyin. Dövrümüzdə yalan və cəhalətə qarşı mübarizə aparmağı, həqiqəti yazmağı qət etmiş hər kəs ən azı 5 çətinliyin öhdəsindən gəlməlidir. Hər yerdə boğulan həqiqəti qələmə almaq üçün ilk növbədə cəsarət, hər yerdə üstü basdırılmış həqiqəti üzə çıxarmaq üçün ağıl, həqiqəti silaha çevirə bilmək üçün bacarıq, bu silahı tətbiq edə biləcək adamları düzgün seçmək qabiliyyəti və nəhayət həqiqəti insanlar arasında yaymağa ustalıq tələb olunur. Həqiqəti yazmaq despotik ölkə sakinləri olan yazıçılar üçün çox təhlükəlidir. Hərçənd doğma vətəndən qovulmuş və ya onu könlünü tərk etmiş, hətta burjuaziya azadlıqları olan ölkələrin yazarları üçün də hiss olunandır. 1. Həqiqəti yazmağa gərək olan cəsarət. Aydındır ki, söhbət həqiqəti yazmaqdan gedirsə, onun hər hansı şəkildə boğulması və ya təhrif edilməsi mövzu ola bilməz. Həqiqəti yazan adam istənilən növ yalanı rədd edir. O, nə güclülər qarşısında baş əyir, nə də zəifləri aldadır. Güclülərə baş əymək əlbəttə çox çətindir. Hərçənd zəifləri aldatmaq asan və sərfəlidir. Güclülərin gözündə düşmənə çevrilmək şəxsi rifahı bilmərrə unutmaq deməkdir. Çünki əllərinə düşən istənilən imkanda həqiqət carçısını hər şeydən məhrum edib əzməyə, hətta öldürməyə çalışacaqlar. Güclülərin maraqlarına qənim olan həqiqəti yazmaq nəinki maddi mükafat, əksinə məhrumiyyətlər vəd etdiyindən bir çoxları təzyiqlərə tab gətirməyib geri çəkilir. Meydanda yalnız sarsılmaz dayanaq sahibləri qalır. Şöhrəti güclülərin çətiri altında axtarmayanlar əksər hallarda onu həmişəlik itirməli olurlar. Əsarətin sərtləşdiyi zamanlarda güclülər adətən yüksək ideallardan dəm vurur. Xalqın iradəsini zorlayanlar kəlmə başı xalqın iradəsindən danışırlar. Arxasında güclülərin mənafələri gizlənən çağırışlar cəmiyyəti başına götürdüyü zaman kütləni bürümüş eyforiya qarşısına çıxmaq, həyatın bəsit həqiqətlərini yada salmaq, qondarma ideyaları pərəmpərən etmək cəsarət istəyir. Sadə insanları hədəfə alan iyrənc təbliğat onları əsl həyatı, rifahı, firavanlığı unudub zülmə xidmət edən cəfəng ideyalar uğrunda fədakarlıq etməyə səsləyəndə yeganə ümid yeri həqiqət carçıları olur. Onlar kütlələrin gözünə üfürülmüş külü təmizləməli, təbliğat uyuşturucusunun təsirindən ayıltmalıdırlar. Güclülərin radioları, qəzetləri cəhalət toxumu səpəndə, aydınlığa qarşı hiləgər üsullarla mübarizə aparanda, dünyəvi təhsili möhumatla əvəz etməyə, bəşəri dəyərləri gözdən salmağa çalışanda irəli çıxıb dayanın demək çoxlarının cürəti çatan iş deyil. Amma bunu mütləq etmək lazımdır və yaxşı ki, az sayda olsa da həqiqət carçıları vardır. Mübarizədə məğlub duruma düşənlərin məğlubiyyətin gerçək səbəbləri barədə həqiqəti söyləməsi də cəsarət tələb edir. Təqib olunan insanlar çox vaxt öz səhvlərini görmək, dərk etmək qabiliyyətini itirirlər. Təqib onların gözündə şərin təzahürü, təqibçilər isə şərin daşıyıcıları kimi görünür. Özlərini fəzilətli sanır və yalnız buna görə təqib olunduqlarını düşünürlər. Amma onların xeyir uğrunda mübarizəsi iflasa uğrayıb, deməli zəif, yararsız, tutarsız olmuşdur. Hesab etmək olmaz ki, nəmişlik yağışın təbii xassəsi olduğu kimi zəiflik də xeyrin üzvü xassəsidir. Belə yerdə mərdlik tələb olunur etiraf etməyə. Biz uduzduq, ona görə yox ki, xeyir işi müdafiə edirdik. Əsla, biz uduzduq ona görə ki, zəif idik. Həqiqəti yazan adam şübhəsiz ki, yalanla daim mübarizə aparmalıdır. Amma həqiqət qəliz, təmtaralı, mücərrəd olmamalıdır. Çünki bunlar yalanın xassələridir. Həqiqətin dili sadə və anlaşıqlıdır. Çünki onun yalnız bir qapısı var, rasional düşüncə. Yalan isə instinktləri, hissləri, ehtirasları hədəfə alır. Onları əsir götürməyə, yönətməyə çalışır. Elə buna görə, yalan yalnız cəhalət üzərindən boylana,
yalnız həqiqəti dəfn etməklə öz məqsədinə vara bilər. Deyəndə ki, bu adam həqiqəti söyləyir. Nəzərə tutulur ki, bu nə qədər bir çoxlarının danışdıqları yalan və ya anlaşılmazlıq idi. Bax, bu adam isə doğru danışır. Yəni, nəsə bir həqiqi inkar olunmaz, praktik əhəmiyyət olan şeydən danışır. Yalanı əsaslandırmaq üçün yüzlərlə qondarma dəlil irəli sürülə bilər. Fəqət, bircə aşkar empirik dəlil onu alt-üst etmək üçün kifayətdir. Söz azadlığı nisbətən möhkəm bərqərar olmuş ölkələrdə dünyanın eybəzərliklərinə, qaba gücün hakimiyyətinə qarşı ümumi sözlərlə şikayətlənmək, sağlam düşüncənin bir gün mütləq qalib gələcəyini bəyan etmək böyük cəsarət tələb etmir. Amma bir çoxları özünü elə aparır, sanki bunlara qarşı top lülələr tuşlanmışdır. Hərçənd, tuşlanan sadəcə teatr durbinidir. Onlar üçün həqiqət gəlişi gözəl sözdən başqa bir şey deyildir. Rəqəmlərdə az qala dil açıb danışan, faktlarda haray salan həqiqətləri onlar niyəsə görə bilmirlər. Çünki bunun üçün çalışmaq, araşdırmaq, özünə zəhmət vermək lazımdır. Bu isə onları cəlb etmir. Zahirən bu adamlar həqiqət aşiqi kimi görünsələr də əslində mühüm həqiqətlərdən çox uzaqdırlar. Onlar bütün dünyaya qarşı tələblər irəli sürür, ədalət tələb edir, hərçənd ədalətin təmini üçün ümumi sözlərdən başqa heç nə etmirlər. Əksinə, dünyanın ədalətsizliyi fonunda yaranan qənimətlərdən onlara da yağlı tikələr satır. Bəlkə elə buna görə onların fəaliyyəti quru sözlərdən yana keçmir. İkincisi, həqiqəti dərk etməyə gərək olan ağıl. Həqiqət hər yerdə boğulur. Bu yüzdən həqiqəti yazmaq çətindir. Adamların əksəriyyəti belə hesab edir ki, həqiqəti yazıb yazmamaq bir tək insanın xarakterindən, yəni cəsarətli olub-olunmasından asılıdır. Bununla insanlar həqiqəti yazmağın ikinci müşkülünü, həqiqəti axtarıb tapmağın çətin olduğunu nəzərə almırlar. Həqiqəti axtarıb tapmaq o qədər də asan məsələ deyil. Hər şeydən əvvəl məhz hansı həqiqətlərdən danışmaq gərəkliyini aydınlaşdırmaq lazımdır. Məsələn, dünyanın bir çox ölkələrində despotik qüvvələr hakimiyyətdə qalmaq, öz sərvətlərini artırmaq və qoruyub saxlamaq üçün hər cür haqsızlıq edirlər. Zamanı gəlincə bunun partlayışa səbəb olacağı, ölkənin aqibətini sual altına düşürəcəyi bir həqiqətdir və tarixən saysız dəfələrcə sübut etmişdir. Bu həqiqəti dərk etmək üçün tarixdən məlumatlı olmaq, despotik hakimiyyətlərin qanlı imperiyaların niyə sübut etdiyini öyrənmək və günümüzlə müqayisə edib nəticələr çıxarmaq kifayətdir. Bir həqiqət də var ki, bütün despotlar başqalarının aqibətini öyrənib, onların süqutuna aparan səhvləri təkrar etməməyə çalışmaqla özlərini qoruya biləcəklərini zənn edirlər. Onlar unudurlar ki, yanlış yol həmişə yeni, əvvəllər görünməmiş, idarə olunmaz vəziyyətlər vəd edir. Heç kim özünü bundan sığorta edə bilməz. Başqa həqiqətlər də var. Məsələn, stul oturmaq üçündür, yağış yerə göydən yağır və s. bu qəbildən. Bir çox yazıcılar məhz belə həqiqətlərdən danışırlar. Onlar batan gəminin göyərtəsində divarlara naturadan rəsim çəkən rəssama bənziyirlər. Belə yazıcılar üçün bizim burada bəhs etdiyimiz problemlər aktual deyil. Güman elə buna görə onların vicdanı çox sakit görünür. Dünyanın ədalətsizliklərini etinasız olan bu adamlar zülmə məruz qalanların harayını eşitməzdən gələrək sakitcə dayanıb öz rəsimlərini çəkməklə məşğuldurlar. Öz davranışlarının mənasızlığı onlarda dərin pesimizm doğurur ki, bu da onlara heç də mənfəətsiz başa gəlmir. Bu pesimizmin özünə doğuran həqiqəti yalnız o adamlara ayandır ki, kənarda dayanıb həmin rəssamları və onların işini müşahidə edirlər. Müşahidə onu göstərir ki, onların götür-qoy etdiyi həqiqətlər stul və yağış həqiqətlərindən uzağa getmir. Yağış yerə göydən yağır, vəssalam, biz heç nə edə bilmərik. Digər bir kateqoriya yazıcılar var ki, onlar mühüm həqiqətləri qələmə almaq istəyir və nə güclərin qəzəbindən, nə də məhrumiyyətlərə düşər olmaqdan çəkinir. Bununla belə, mühüm həqiqətlərə vara bilmirlər. Çünki bunun üçün zəruri biliklərə sahib deyillər. Bu adamlar köhnədən qalma bəlağətli şüarların, önyarıqların əsridir. Onların təsiründən heç cür çıxa bilmirlər. Dünyada baş verən proseslər belə adamlar üçün çox qəlizdir. Onlar lazımi faktları bilmir, hadisələr arasında səbəb əlaqələrini görmürlər. Bir tək mərdana mühakimələrlə iş bitmir. Gərəkdir ki, biliklər əldə edib şəraitə uyğun metodlardan istifadə edəsən. İrimiqyası dəyişikliklərin yaşandığı müasir dövrdə yazı qələmə alan hər kəs dialektikaya, məntiqə, iqtisadi reallıqlara, tarixə gərəyincə bələd olmalıdır. Əzmkarlıq göstərməklə lazımi bilikləri kitablardan və real həyatdan əxs etmək mümkündür. Daha sadə üsullarla da bir çox həqiqətləri aşkar etmək nəsib olur. Onlar adətən böyük həqiqətlərin detallarıdır. Onları toplayıb elmi metodlarda təhlil edərək proseslərə köklü aydınlıq gətirmək olar.
axtarışların məhsulları olması üçün metodlar düzgün seçilməlidir. Bu, çox vacibdir. Əlbəttə elə şeylər var ki, onlarla xüsusi metodlar tətbiq etmədən, hətta axtarmadan da qarşılaşırıq. Bəzi yazarlar məhz belə xoşbəxt təsadüflər ümid bəsləyir. Gündəlik xəbərləri nəzərdən keçirməklə, hansısa həqiqətlərin mahiyyətinə vardıqlarını düşünürlər. Lakin nəzərə alınmalıdır ki, mətbuatda yer alan xəbər və məlumatlar yalanla dolu olur. Beləcə, xırda faktların dalınca düşən adamlar böyük həqiqətlərə yaxın düşə bilmir. Buna görə də öz publikasını konkret təzahürlərlə bağlı doğru məlumatlandırmaq, necə davranmalı olduqlarını bildirmək imkanında olmurlar. Ancaq məsələ tək bununla da bitmir. Həqiqəti aşkarlamaq istedadı və yazmaq cəsarəti olan adamlar daha üç çətinliyin ötəsindən gəlməlidirlər. Ardı növbəti verilişimizdə.